Əziz valideynlər, uşaqların son günləri tez-tez xəstələnməsi ilə bağlı suallarınız vardı və mən istərdim ki, bəzi məqamlarını nəzərinizə çatdırım. Hər il olduğu kimi, yəni qış aylarında virus infeksiyalarının yayıldığı bir dövrdür. Neyniyək ki, uşağı qoruyaq, neyniyək ki, uşaq xəstələnməsi? Bu mümkün deyil. Yəni, əgər məktəbə getməsin, bağçaya getməsin kimi bir təklifləriniz varsa, bu da mümkün deyil. Çünki uşaqlar sosial həyatda olmalıdırlar. Hətta uşaqlar getməsə belə, böyüklər evdən çıxıb evə qayıdırlarsa, onlar da uşaqları yoluxdura bilir. Burada əsas məsələ ağırlaşıb pnevmoniya, otit kimi fəsadların üzləşməməkdir. Yaxud da ki, burun ətrafı ciblərin, haymır boşluqlarının, alın ciblərinin deli tablaması ola bilər ki, bu da xroniki hala keçə bilər. Bunlar olmasın biz çalışmalıyıq. Yoxsa ki, qrip infeksiyasına yoluxmasın, bu mümkün deyil. Qrip infeksiyasına yoluxa, qrip ya COVID ya başqa bir virus infeksiyası və yüksək hərarət olur bu zaman. Deməli, yüksək hərarət qusma da ola bilər, ishal da ola bilər, baş ağrısı, halsızlıq və s. Bunlar əsasən 3 gün yüksək həddə olur. 3 gün yüksək həddə olur. Və biz daha çox COVID infeksiyasında görürük ki, COVID virusu çox güclü olduğundan qanda iltihab zülalları qalxır. C-reaktiv zülal qalxır və bu zaman antibiotik təyin edirik. Bir həkim kimi tövsiyəm budur ki, öz başına antibiotik təyinatından qaçınası. Çünki lazım olduğu bir vaxtda antibiotik verəndə biz artıq belə deyək, ikinci əlavə bir doza işlətmiş olacağıq. Çünki valideyn özü verir, sonra gəlir deyir ki, bəs düşmədi qızdırma. Baxırıq ki, bu antibiotik vaxtından qabaq verilib, virusun pik həddində verilib, burada bir bakteriyal ağırlaşma olmayıb. Sonra yoxlayırıq, görür ki, hə artıq indi bakteriyal ağırlaşma var və biz indi buna antibiotik verməliyik. Digər məsələ hərarəti tez-tez salmaq üçün dərmanlar istifadə eləməyin. Uşaqlar hər ay xəstələnə bilər, ayda bir neçə dəfə xəstələnə bilər, hələ onlar illər qarşıdadır. Bu, əgər hər dəfəsində biz onlara çoxlu miqdarda parasitamol, nurofen, ibuprofen kimi kimyəvi dərmanlar versək, gün ərzində bir neçə dəfə, bu onların qaraciyərinin, hüceyrələrin işini zəiflədəcək. Mütləq yadımıza saxlayaq ki, qaraciyər bizim laboratoriyamızdır və o özünü yeniləmir, təmizləmir və o yəni hər dəfə də yüklənən bir orqandır. Ona görə də biz onu maksimum dərəcədə kimyəvi maddələrdən, toksinlərdən təmiz tutmalıyıq. Buna görə də uşağa dərmanı belə deyək də ən pis halında, yəni lap yüksək dərəcədə verək də. 39,5-dan yuxarı. Daha çox maye vermək lazımdır, çay, su və s. Və uşağın bədənini silmək lazımdır tez-tez ilıq suda işlədilmiş dəsmalla bədən qızarana qədər silmək ki, o damarlar genişlənsin. Və deməli uşaqların bu 3 gündə yüksək hərarət, intoksikasiya dövründə İndi öz bildiyiniz kimi, yəni bu sistemlərin qoşulmasıdır, infuziyanın qoşulmasıdır və s. Yəni ki, bədəndə virusun toksin yükü azalsın. Bunlara cəhd eləyə bilərik. Amma vitaminlər falanlar, yəni heç bir zərər yoxdur, verə də bilərsiniz, verməyə də bilərsiniz. Sadəcə panikaya düşmək lazım deyil. Görəsən hansı virusdur? Virusdur da, yəni hansı olduğu artıq burada önəm daşımır. Önəm daşıyan odur ki, 3 gündən sonra davam edirsə əlamətlər güclənməyə doğru, qusma, ishal davam edirsə yaxud da ki, halsızlıq, iştahsızlıq, yəni yaxşılaşma görmürük, hərarət də var, bu zaman həkimə müraciət eləmək lazımdır. Məsələ uşaqların dərsdən qalması deyil, məsələ uşaqların ağırlaşmaması olmalıdır. Və uşaq virus infeksiyasını keçirdi, 3 gün evdə qaldı, dərhal məktəbə göndərmək olmaz. Çünki bu zaman hələ bədəndə virus var bir həftə müddətində və uşaq təkrar deməli ağırlaşa bilər. Çünki o gedici soyuqdur, ac qala bilir, sonra ümumiyyətlə dərs oxuyur, uşaqdan atlanıb düşür, oynayır və s. Bir sözlə yataq rejimindən çıxır. Ona görə də təkrar ağırlaşa bilir. Yaxşı olar ki, virusdan artıq bir 5 gün, 6 gün sonra uşaq ev şəraitində qalsın hələ. Hələ ev şəraitində qalsın. Amma tövsiyəm budur ki, qrip virusu olanda, COVID virusu fərqi yoxdur. Bir virus infeksiyası başlayanda uşaqlara eləyə bilərik biz
Demə engistol, exnatia və limfomiyazod ampulaları. Hərəsindən bir ampula alırıq, 5 pirsə qatdırıq və əzələ daxili vururuq. Tez-tez xəstələnən uşaqlar varsa arada, bunları da həftədə bir dəfə tətbiq eləmək olar. Xəstəlik günü isə 3 gün ardıcıl eləmək olar. Sistemin içinə də qatmaq olar. Qamiyopatikdirlər, heç bir yan təsirləri yoxdur. Kimyəvi deyillər, yüklənmə vermir, sınaq qoymaq da lazım deyil. Bunun tableti de var, İngistol tableti de bir ay ərzində gündə 3 dəfə çeynəyə bilər tez-tez xəstələnən uşaqlar. Amma uşaqlarınız tez-tez xəstələnən isə mütləq qidalamaya nəzarət eləməlisiniz. Şirniyyatla dolanan, makaronla, çörəklə günün keçirdən uşaqlar əlbəttə ki tez-tez xəstələnəcəklər. Daha sonra isə bir de demək istəyirəm, hə, məsələn valideynlərə bildirirlər ki uşağın xəstə gətirdi, belə oldu, elə. Məsələn, öskürən, burnu axan uşağı məktəbə necə göndərməsin? Bu uşaq hər bir əlamətdə məktəbə getməməlidir diye bir şey yoxdur. Bilin ki, əgər bir uşaq artıq bugün hərarəti qalxdısa, qızdırdısa, bu artıq bugünə qədər olan 3-5 gün ərzində hərarətsiz dövrlərində artıq o proqramal dövrü keçirib və yoluxdurubdur başqalarını da. Ona görə virus infeksiyalarından ay dərsə gəlməməklə, ay kollektivə çıxmamaqla qorunmaq mümkün deyil. Metroda, avtobusda, orada, burada hər kəs bir-birinlə kontaktda olur və bu infeksiyanı götürür. Əsas məsələ ağırlaşmamaqdır və xəstəlik keçirəndən sonraki dövrdə düzgün qulluqdur. Uşaqları dərhal fiziki, zehni yüklənməyə məruz qoymaq olmaz. Uşaq böyük, bu hər kəsə aiddir, hələ ki bədən zəif olur. Əgər uşaqlarda görürsünüzsə ki, xəstəyindən bir həftə keçib, amma yenə də tərləmə var çox, iştahsızdır, halsızdır, biraz yeriyir, yorulur, əsəbi kimi olub, sözlərə tez reaksiya verir, özü səbirsiz olub. Məsələn, bu o deməkdir ki, burada artıq onun astenik bir vəziyyətdir. Xəstəlik sonrası astenik bir hal formalaşır. Bunun üçün lazımdır təmiz hava, yaxşı qidalanma, vitaminlər, əsasən B qrupası vitaminləri və antibiotik verilibsə mütləq sonra probiotik verilməlidir. Məsələn, Linux verə bilərsiniz gündə bir dəfə 10 gün müddətində. Daha sonra fikirlər var ki, qrip peyvəndi eləyəkmi? Qrip peyvəndi. Burada müxtəlif viruslar var. Təkcə qrip deyil ki, hansının peyvəndini eləyəcəksiniz və hansı bir formasını bu peyvənd qoruyacaq. Ona görə də ancaq o risk qrupuna aid olan uşaqlara aiddir. Məsələn, astma bronxitdir, bronxial astmadır. Bu hər dəfə ağırlaşır, bu vəziyyətə düşür qripdən, yaxud tez pnevmoniya keçirən uşaqdır, yaxud həqiqətən də bunun immun vəziyyətində bir çatışmazlıq var. Bu hallarda bəli, peyvənd edilir, amma belə hamıya ucudan tutma, hamıya eləmək lazım deyil. Və başqa da bununla bağlı, hə, əsas məsələ burada yenə təkrar edirəm, diqqət edəcəyiniz vaxtından qabaq antibiotikin verilməməsi, tələsməmək antibiotika, hərarət düşürücü kimyəvi dərmanlarla bədənin yüklənməməsi, xəstəlikdən sonraki dövrdə düzgün davranış, yəni hərarət bugün düşdü, sabah dərhal məktəbə qoyaq, bu olmasın. Yaxşı qidalanmaq, sağlam qidalanmaq, kimyəvi, toksik, zərərli maddələrlə zənginləşmiş qidaları verməyin. Məsələn, paket qidalarını uşaqlara verməyin, çünki onların tərkibində kimyəvi, toksiki maddələr var, hansı ki immun sistem zəifləməsinə gətirib çıxarır. Bir də şirniyyatdan, şəkərdən, karbohidratdan, bol bol karbohidratdan, əlbəttə ki, uzaq tutun. Bu qədər. Təşəkkür edirəm hər birinizə.